Ən qısa lakonik cavabın klassik nümunəsi Spartalıların Makedoniyalı 2-ci Filipə cavab məktubu sayılır. Filip şəhərlərə belə bir ultimatum məktub göndərmişdi. Məsləhət görürəm dərhal təslim olasız. Əgər mənim ordum sizin torpaqlara döyüşlə girsə, mən sizin bağlarınızı məhv edəcəm. Adamlarınızı qula çevirəcəm, şəhəri viran qoyacam. Spartalılar isə cavab məktubuna yalnız bir söz yazmışdılar. Əgər.